Ben oradan yönlendiler harbi hospitalına. Harbi hospitalına getirdim ama orada hiç kim adırın kim bile eylemedi. Bana orada bir 15-20 dakika arasında mezuniyet yazıp dediler. Bana öyle bir başlarını eylediler de bana bakmadılar. Beyləqan rayonu Bolsulu qəsəbəsi sakini, 2-ci Qarabağ müharibəsinin qazisi Məmmədov Sərxan dövlət orqanlarının baxımsızlığından şikayətçidir. O yaralandığı gündən bu günə kimi aldığı yaraları öz hesabına müalicə etdiyini bildirir. Dəfələrlə icra hakimiyyətinə müalicəsi üçün, eləcə də qardaşının işləməsi üçün müraciət edən qazimiz kömək əvəzinə icra hakimiyyətindən hədələndiyini iddia edir. Məmmədov Sərxan Natıqoğlu, Beyləqan rayonu Bolsulu qəsəbəsində yaşayıram. 2-ci Qarabağ müharibəsində gedən döyüşlərdə iştirak eləmişəm. Füzuli rayonunun Qaraxəmbərli kəndində gedən döyüşlərdə yaralanmışam. Mən yarandığım müddətdə mənim hərbiçi yoldaşlarım, qanad zabitlər, maxələr, vizirlər, köməkliyi altında yarandığım yerdə məni çıxardıqlar. Məni Füzuli rayonunun hospitalına yerləşdirdilər. Vəziyyətim çox ağır olduğuna görə məni helikopter vasitəsindən Bakıya travmatologiya institutuna göndərdilər. Ora getdiyimdə mənim vəziyyətim çox ağır olduğuna görə həkimlər çox ümitsiz olub. Ondan sonra əməliyyata girdim. Çox qan itirmişdiniz yəqin Sərxan müəllim. Ondan bağlı yəni ümitsiz olub belə həkimlər. Bəli, bəli. Çox ümid belə qanım hədsiz az qalmışdı. Mən sol ayağımın yan tərəfindən 8 dənə ayağımın içərisində tampon yerləşdirib qanımı dayandırmışdım. Ayaq barmaqlarımı itmişəm. Sağ ayağımda ağır qəlpə yarası var. Eczalov aparat qoyublar ayağımda hansı ki qırıqlar süngülərində qırıntılar olduğuna görə. Məni oradan yönləndirdilər hərbi hospitalına. Hərbi hospitalına getirdim ama orada heç kim adırın kim belə eləmədi. Mənə orada bir 15-20 dəqiqə ərzində məzuniyyət yazıb dedilər, mənə elə bir başlarını elədilər də, mənə baxmadılar. Onu, mənə məzuniyyət verib 35 günlüyünə məni evə göndərdilər. Evdə mənə 35 günlük məzuniyyət verdilər və bu məzuniyyətdən mən evimə gəldim. Hazırda evimdə öz maddi vəsaitimlə özümə müalicə edirəm. Sərxan bəy, heç bu icra, üzr istəyirəm, sözünüzü kəsirəm. İcra nümayəndələrindən, icra başçılarından heç sizinlə maraqlanan olub mu indiyənə qədər? Müraciət edəmsinizmi o bununla bağlı? İcra hakimiyyətinə də getmişəm. İcra hakimiyyətinin müavinlərinə də yaxınlaşmışam. İcra hakimiyyətinin müavini mənə hədə qorxu gəlir. Mənə bilmirəm nə əsaslansa mənə tutdurmaq. Həmçinin nəyin kimə, mənim qardaşımla mənə süt tutdurmaq məhədə eləyir. Deyir ki, bizi tutduracaq, amma nə əsasla tutdurur onu bilmirəm. İcra başçısının müavini hansı, Telman müəllim yoxsa İlqar müəllim? İlqar müəllim. Mən də bu haqda 102 qaynaq xəttindən müraciət eləmişdim. Hələ ki, bu işlə maraqlanmırlar. Gözləyir, görək nədir olur. Bəs Yaşad fondundan və yaxud da ki, qrupunu sənin hal-hazırda sənə təyin eləmir. Elə məzuniyyət göndərirlər, verirlər, göndərirlər, nə aptek tərəfindən sənin müalicən üçün dərmanlar ayrılmır və yaxud da ki, maddi dəstəkdən heç kim sənə dəstək olmur. Bəli, bəli. Mənə lazım olan elə tibbi ləvazimatlar heç biri verilmir, nə də maddi dəstək. Yaşad fond tərəfindən bir dəfə maddi köməklikdən almışam. O da elə ancaq Bakıya xəstəxanaya gedib-gəlib. Valideynlərimdən evdə 4 nəfər yaşayırıq. Bir dənə anam işləyir. Atam xəstə adamdır, qardaşım işləmir. Məşğulluğa da neçə dəfə müraciət eləmişik ki, qardaşıma iş barəsində. Məşğulluğa yaxınlaşdıq. Bu məşğulluq da heç qardaşıma işlə barəsində bir söz demədi. Buna baxmayaraq cənab Ali Başkanından, möhtərəm prezidentimizin verdiyi sənədlərə görə şəhid və qazi, şəhid ailələri və qazilərlə elədiyi müraciətləri dərhal aradan qaldırmaqları. Amma buna baxmayaraq heç kim bu haqda maraqlanmır. Nə şəhid ailəsi ilə, nə qazilərlə, adi bir icra nümayəndələrindən bir insan mən 6 aydır
belə yaralanmışam, evdə yatıram. Bir nəfər qapını döyməz, heç kim maraqlanmır. Bizlə çox soyuq davranırlar. Bugünkü gündə bu arxamda gördüyünüz bu bayraqlara görə mən yenə canımda nə qədər can var. Azərbaycan Respublikasının mənəfeyini, Azərbaycan Respublikasının ərazi bütövlüyünü qorumaqdan ötəri canımı verərəm. Yenə öz üzərimə düşən vəzifələri icra eləməyə hazıram. Xahiş edirəm, hər kəs bu paylaşımı paylaşsın, səsimizə səs versin, cənab prezidentimizə səsimizi çatdırsın ki, bugünkü gündə qazilərə və şəhid ailələrinə verilən dəyər qiymət budur. Qazimiz hal-hazırda, yəni gördüyünüz kimi, ayağında ilicar aparatı var, barmaqları amputasiya olunub, sağ ayaq barmaqları. Lakin, Beyləqan rayon icra başçısına, müavininə müraciət eləsə də İlqar müəllimə, İlqar müəllim bunun verdiyi cavabı olub ki, səni də qardaşı burada saçıb, qırtdırıb, attıraram içəri. Nə haqla, cənab prezident dəfələrlə vurğulayıb ki, hansı qazinin, şəhid ailəsinin problemlərinə maraqlanın, problemləri ilə yerindəcə həll edin. Cənab prezidentin bugünkü gündə belə deyək də, əmrin yerinə yetmirlər. Gördüyünüz, yəni əmimiz də ki, qazimizin atasıdır. Buyur əmi, siz də öz ürək sözlərinizi deyin, rəhmət olmasa. Ürək sözlərimiz deyin. Ölkələ prezidentimizin dediyi ifadələrlə, bizim Beyləqan rayonuna baxışından tutmuşam avinlərinə kimi, heç kəs yan ki maraqlanmır, heç kəsinə qapımı döymüyüb indiyənə qədər. İcra başçısının müavininə giriş deyilsən, mənim köpümə deyir ki, başını qırdırıb içəri atdıraram, nə əsasla atdırır onu içəri. Bu dövlət yolunda, torpaq yolunda canın qoyusu. Bu şəhid olsaydı əgər, yəni o kəlməni icra başçısının müavinləri, bu kəlməni işlədə bilərdilər. Şəhid oldu, qazi oldu, əmi, yəni baxmalıdırlar, fərqi yoxdur, bu da yoxdur. Şəhidin yarısıdır. Baxan yoxdur. Mən özüm Məmmədov Natiq Ərşad oğlu, mən heç yanda işləmirəm, nə bilir, mənim böyük oğlum heç yanda işləmir. Biz yerizlə hakimiyyətində iş istəyirik, bu da 6 aydır, yəni ki, hamısı yalan ifadələrlə bizi yola verir. Rayon icra başçısına girib, qəbuluna giririk, rayon icra başçısı bizə gülür. Nəyə gülür, nədən ötəri gülür, biz bilmirik. İcra başçının mavini İlqar, Quliyev İlqara deyirəm ki, mənim uşağıma iş verir, deyir ki, əlin hara qəlbidir, get qoy. Mən əlim ancaq möhtərəm prezidentimizə çatır. Möhtərəm prezidentim mənim uşağımı da nəzər alsın, mənim ailəmi də nəzər alsın ki, mənim uşağım vətən yolunda canım qoyubdur. Vətən yolunda qoçalarını itirifdi. Artıq sələcədə xaricilə bizim rayon icra başçısından tutmuş mavinlərinə kimi onlarla məşğul olsun. Biz 102 xidmətinə zəng eləmişik ki, Beyləqan rayonu Bolsa kəndinin Saskovçu gəlib uşaqlıqdan izahat alıbdır. Elə danışır ki, güya ki, uşaq yola verir. Deyir ki, izahatın alıbdır, izradan sana köməkdarlıq olur. Maa köməkdarlıq yox. Mənim uşağıma dediyi ifadəyə görə ki, başımı qıstırıb, səbət qıstırıram. Ona görə İlqar cavab verməlidir. Quliyev İlqar cavab verməlidir ki, sən uşağını hara atdın, 27-ci müharibə başlayanda uşağına hara etdiniz, nə qayıdın, onun hamısı məlumdur. Amma fakt mənim uşağım canını çıxır. Ümumiyyətcə, Beyləqan rayon icra başçısı məndə olan məlumatlara əsasən hansısa 27-sindən başlayan, sentyabrın 27-sindən başlayan döyüşlərdə şəhid olmuş qazilərin indiyənə qədər heç bir problemlərinə maraqlanmayıbdır. Dəfnində iştirak eləməyib, bəli. Ona görə də cənab prezidentimizə xahiş edirik ki, bu barədə Beyləqan rayon icra başçısının haqqında tədbir görülsün. Qazilərə şəhid ailələrinə verdiyi qiymət budur bugünkü günü. Şəhidlər xiyabanından keçən bərbad vəziyyətləri bugünkü gündə. Bu çatdırır bizim Beyləqan rayonunun Bolsun kəndinin.